Salam dostlar, bugün salatı necə formaya salmaq olar onu göstəririk. İstədiyiniz, bəyəndiyiniz hər hansı bir salat növünü istifadə edə bilərsiniz. Sadəcə bəzəyi forması fərqli olacaq. Mən salatın üzərini qozla örtdüm. Qıraqları üçün isə nanə yarpaqlarını saplağından təmizləyərək salatın ətrafına çələng formasında düzdüm. Nanə yarpağını saplağa birləşən yerindən üçgünc formasında kəsirik. Birinci salatımızda nar dənəsindən istifadə etdik. Belə xırda çiçək forması verməyə çalışdıq. İkinci salatda isə kökləri ulduz şəklində kəsərək ətrafına düzüb başqa bir forma əldə etmiş olduq. Üçüncü salatımızda isə tamamilə salatın üzərini nar dənələri ilə örtdük və yenə bişmiş kökdən ulduz formasında fiqurlar kəsərək bəzədik. Sizə hansı daha rahatdır, daha xoşdursa ondan istifadə edə bilərsiniz.